Bu iki hafta ərzində 200'den çox tank imha edildi. 33 tank gənimət götürüldü. S-300 iki qurğu imha edildi. Hərəsinin fiyatını hər kəs bilir. 35 hava hücumuna savunma sistemleri OSA imha edildi. Tor, Kub, Krug, kargo arabaları, tank əleyhinə silahlar. Əgər hepsini hesablasam, ancaq imha edilən və qənimət kimi götürülmüş. Bu 1-2 milyard dollar dəyərindədir. Sual olunur, sən bunu aldın mı parayla? Hayır, sənə verdilər. Və kim verdi, onu hər kəs bilir. Və verirlər və davam edir. Və Temmuz çatışmasından sonra Tovuz bölgəsində, Temmuzun 16-sında çatışma dayandı. Temmuzun 17-sindən başlayaraq hər gün kargo uçaqları Ermənistana silah daşıdı. Rusiyanın Ermənistanda hərbi üssü var, hərbi bazası var. 5000 əskər var orada. Türkiyənin Azərbaycanda hərbi üssü var? Yox. Ermənistan sınırını İranla və Türkiyə ilə Rusiya sınırçıları mühafizə edir. Azərbaycan sınırında Türkiyə sınırçılar var? Yox. Ona görə bizi qoy heç kim itham eləməsin. Yoxsa biz, necə deyərlər, açarıq sandığı, tökərək pambığı. Belə bir atalar sözü var.